Gədəbəydə Hüquqi Dövlət Quruculuğu və Müstəqil Azərbaycan Mediasının inkişafında Heydər Əliyev İrsi adlı konferans təşkil edib. Çıxış edənlər Ulu Öndərin şərəfli ömür yolundan, misilsiz tarixi xidmətlərindən və dövlətçilik təcrübəsindən danışıblar. Eləcə də Azərbaycanın müstəqilliyini bərpa edəndən sonra ümumilli liderin rəhbərliyi ilə aparılan məhkəmə hüquqi islahatları, o cümlədən prokurorluq orqanlarının mahiyyət və struktur baxımından yenidən qurulmasından söz açılıb. Qanun naminə Heydər Əliyev salnaməsi adlı sənədli film nümayiş olub. Daha sonra dövlət qurumları ilə qeyri-hökumət təşkilatları və bölgə mediası arasında operativ və səmərəli əməkdaşlığın qurulması məqsədi ilə fikir mübadiləsi aparılıb. Konferansda əsas mövzu, vacib olan mövzu Ulu Öndərin hüquqi dövlət quruculuğu və prokurorluğun fəaliyyətində Ulu Öndərin rolu mövzusuna, həmçinin də prokurorluq və medianın inkişafı, medianın qarşılıqlı fəaliyyəti, qarşılıqlı əməkdaşlığı və digər bu kimi mövzulara həsr olunmuşdur.